Təhsil Nazirliyinin statistikasına əsasən ölkə üzrə azyaşlıların yalnız 26%-i icbari məktəbə hazırlığa cəlb olunub. Azərbaycanın yaşayış məntəqələrinin 70%-ində isə məktəbə qədər təhsil müəssisələri yoxdur. Mövcud uşaq bağçalarında isə təhsilin və xidmətin keyfiyyəti sual altındadır. Bugün ölkə üzrə uşaq bağçalarındakı durumun qiymətləndirilməsinə gəlincə, Uşaq Hüquqları Klinikasının rəhbəri Nazir Quliyev deyir ki, icra hakimiyyətinin tabeliyinə verildikdən sonra bağçalar nəzarətsiz quruma çevrilib. Məktəbə qədər təhsillə bağlı dövlət proqramı ehtiyac var. Eyni zamanda hətta fikirləşirəm, necə ki bizdə ümumi təhsil qanunu var, o təhsil qanununda ayrıca orta təhsil, ali təhsil və məktəbə qədər təhsil haqqında ayrıca normativ sənədlər olmalıdır. Çünki onların tənzimlənməsi mexanizmi olmalıdır. Eyni zamanda burada özü dövlət iş adamları ilə əlavə dövlət özü bağçaların tikilib istifadəyə verilməsi üçün həyata keçirilməlidir. Çünki özəl şəxslərin istifadəyə verdiyi bağçalar çox bahadır, orta insanlar üçün əl çatan deyil və orada təhsilin keyfiyyəti də o qədər ürəkaçan deyil. Çünki orada artıq birbaşa biznes yanaşması var. Biznes yanaşması olduğu üçün də burada artıq təhsil bəzən ikinci dərəcəyə keçir. Eyni zamanda QYT-lərə sosial sifarişlər verilməklə gün ərzində mərkəzlər yaradıla bilər ki, bunlar bir növ bağçaları əvəz edə bilər. Keçən il ölkə prezidentinin 9 fevral 2013-cü tarixli belə bir sərəncamı oldu. Əmək Nazirliyi tərəfindən sosial sifarişlər verildi müxtəlif regionlarda QYT-lər üçün. Yəni uğurlu təcrübə idi ki, orada çoxlu sayda məktəbə qədər uşaqlar cəlb olundu və bir növ bağçanı əvəz edən bir fəaliyyətlər oldu və çox uğurlu və səmərəli nəticələr oldu. Bəs Bakı sakinləri uşaq bağçalarındakı durumdan razıdırlarmı? Məktəbə qədər təhsilin istər keyfiyyəti, istərsə də qiyməti onları qane edirmi? Özəl yoxsa dövlət bağçalarına üstünlük verirlər? Bu haqda qarşıdakı sorğudan məlumat alacaqsınız. Ümumiyyətcə Azərbaycanda bağça var, hamısı özəl bağçalardır. Mənim nəvələrim orada olurlar özəllərdə. Dövlət səviyyəsində bağçalarımız azdır. Arzu edərdim ki, dövlət səviyyəsində olan bağçalarımız çoxalsın. Gələcək uşaqlar üçün imkan yaradılsın. Verilən tərbiyələrdən əsas bir nömrə bilik, eğitim, birinci bağçalardan başlanır. Sizin uşaq gedir bağçaya? Bəli, gedirəm mənim müvəkkəti olaraq. Özəl yoxsa dövlət? Yox, dövlətdə. Razısınız? Razıyam hələlik. Körpə də deyə ona görə razıyam. Hələ ki, balaca problemlərdir. Gələcəkdə bizi gözləyir böyük bir problemlər. Oldu. Yəni, spasibo skacı? Spasibo. Bir çox bağçalarda olub, müraciət eləmişik. Yanvar ayından bəri hamısı məzuniyyətdir. Yəni belə hallarla ən çox dövlət bağçalarına razılaşır. Hə, dövlət özəl, çünki özəl imkanımız yoxdur. Özəl bağçaların bilirik ki, aylığı 500 manat daha çox. Mən əvvəllər narahat olurdum, amma indi narahatçılığa səbəb yoxdur. Ona görə ki, indi uşaq bağçalarında həqiqətən vəziyyətlər yaxşılaşır. İcranın hesabına köçəndən sonra. Yəni ki, kim uşağı gedir, hamısı razılaşılıq edir də, yəni narazı olan yoxdur. Özəl bağçalar yoxsa dövlət bağçaları? Elə, özəl bağçalarda dövlət bağçalarda. Özəl həmişə yaxşı olubdur. İndi dövlət bağçalarının vəziyyəti yaxşılaşır. Yaxşıdır. Yəni təzə remontdan hamısı, yəni təmir olunub hamısı, yəni çoxsu. Gözəl təmir olunub. Bəli, biz indi təmirdən çıxmış bağçaya qoymuşuq bunu bağa. Özəldir yoxsa dövlət? Yox, dövlətinkidir. Dövlətinkidir. Amma özəllər qiymətdə çox bahadırlar. Çox. Mən başqalarının nə ilə fərqlənir? Heç bir şeylə fərqlənmir mən bildiyimə görə. Yəni, həmin yeməkdir, həmin tədrisdir, həmin o kitablar keçir, amma ki, nəyə görə baxa bilmirəm. Uşaq bağçaları yaxşıdır, babatdır. Sadəcə, biraz parasız olsaydı, yəni ki, hökumət tərəfindən olsaydı, daha rahat olardı insanlar üçün. Nəyə görə ki, cavanların hətta hamısı, yəni ki, 80%-i işləməli olmalıdır. Onlara narahatdır, yəni ki, o ödəyib pulla eləməklə düzgün deyil, yəni ki, bizim üçün onlar rahatdır. Çox narahatdır, həddindən artıq. Bizim bu maaşlara görə özəl bağçalar? Hə, özəl bağçalar bahadır. Belə bağçalar da səviyyəsi biraz aşağıdır. Mənə elə gəlir ki, mərkəzləşmiş dövlət tərəfdən bağçalara nəzarət yoxdur. Mənə elə gəlir ki, çox şeyləri orada nəzarət eləmək lazımdır. Uşaq xəstə ola-ola onu bağçaya da buraxırlar. Yəni ki, sözsüz ki, başa düşürsünüz, burada maddi maraqdan söhbət gedir də. Maddi marağı olmağına görə və digər uşaqlar da yoluxlanır həmin xəstəyə, xəstəliyə. Sonra məsələn mən özüm bu yaşda indiyə kimi su çiçəyi xəstələnməmişdim. Elə oldu ki, mənim uşağım xəstələndi və mən də xəstələndim. Halbuki anam da xəstələndi və biz sonra ikisimiz də düşdük xəstəxanaya. Mən uşaq bağçasında tərbiyə üçün heç nədən narazı deyiləm. Heç. Yaxşı baxılır. Əsas o da əvvəlki kimi deyil. İndi çox yaxşı baxılır bizim bağçalara.
Əla baxır. Bəs elə vaxtda o ki, valideynlər sizə nədənsə narazıçılıq olur? Yox, valideynlər öz uşaqlığının agresivliyini görürlər, bizə valla heç nə demirlər. Bu bayram günləri uşaqlar evdə olanda, valideyn gəlib bizə, siz nə deyir? Allah sizə səbir versin. Bax, bunu deyib bizə gedirlər, başqa bizə heç nə demirlər. Nədən xoşun gəlir? Dinlə çöçəyə, bağçada nədən xoşun gəlir?